Kanadalı boksçu Alisson Kim Kelly. İlk olarak Kanalı idmançı, Beijing Dragons klubunun Kanalı boksçusu Alisson Yekeni ringe davet edilir. Sergey Kharitonov indi Vakfayz klubunun 91 kg'dan yukarı çeki dərəcəsindəki boksçu ringə dəvət olunur. Vaxtı ilə Fyodor Yemelyanenko ilə birgə qaydasız döyüş yarışlarında iştirak edib Sergey Kharitonov. Kifayət qədər tanınmış bir simadır. Rusiyada, eləcə də Avropada hər kəs bu idmançını yaxşı tanıyır. Sambo üzrə bir sıra yarışlarda iştirak edib. Döyüş sambosunda bir sıra nailiyyətləri var Sergey Kharitonovun. 91 kg'dan yukarı çeki derecesinde bugün o boks yarışlarında öz məharətini göstərməlidir. Sergey Kharitonov vaxtilə əsgər boksda da döyüşüb. 2008-ci ildə səhv etməmsə sonuncu dəfə o ringə çıxıb. Ancaq daha sonra Sergey Kharitonovun belə deyək boks yarışlarında iştirak etməyib. Qaydası döyüşdə isə kifayət qədər bir daha təkrarlayım. Tanınmış simadır Sergey Kharitonov. Onun böyük uğurları, böyük nailiyyətləri var. Hər halda Yemelyanenko ilə birgə, Yemelyanenko ilə bir komandada vuruşmaq, döyüşmək heç də asan məsələ deyil. Və biz Sergey Kharitonovun ringdə nəyə qadir olduğunu bir daha görəcəyik. Onun rəqibi qan idmançısı Alisson Yekenidir. Alisson Yekeni də fiziki cəhətdən çox hazırlıq idmançıya təsir bağışlayır. Çox güclü bir boksçu təsir bağışlayır. Və indi Sergey Kharitonov edəcə də komandamızın baş məşqçisi Əmzət Ağayev ekranlarınızda görürsün. Bir qədər sonra ilk round başlayacaq. Vakfayz 4-0 hesabı ilə öndədir bu görüşdə Beijing Dragons komandası ilə qarşılaşmada. Vakfayzın 4-0 hesabı üstünlüyü var. Sergey Kharitonov bugünlərdə Rusiya mətbuatına da müsahibə verib və ora qeyd edib ki, Vakfayzdan gələn təklifi müsbət cavabladım. Bu təklif kifayət qədər maraqlıydı. Özümü bir daha ringdə sınamaq istərdim. Bu artıq əsgər boks deyil, peşəkar boksdur. Yəni, peşəkar boks qaydalarına uyğun olaraq keçirilən bir yarışdır. Və həqiqətən də çox maraqlı bir turnirdir. Bu səbəbdən də mən Vakfayz klubunun baş məşqçisi Əmzət Ağayevin təklifini müsbət cavabladım. Beləliklə, döyüş başlayır. Ringdə Sergey Kharitonov və Alisson Yekeni döyüşürlər. Kharitonov artıq döyüş başlayan kimi rəqibinə sarsıdıcı zərbələr indir. Alisson Yekeni hələ ki bu zərbələrin qarşısında davam gətirmir. Alisson Yekeni yerə yıxılır. Referi döyüşü saxlayır. Bu cür başlanğıc əlbəttə ki, bəlkə də heç kim gözləmirdi. Yekeni çox çətinliklə
davam gətirə bildi, amma Xaritonovun qüvvətli zərbələri və Beijing Dragons komandasının baş məşqçisi ağ dəsmalı ringatır. Xaritonovun qalibiyyəti cəmi bir neçə saniyə davam etdi. Xaritonovun döyüşü və bir neçə saniyə bu görüşün taleyini Sergey Xaritonov həll edir. Ausoni Yekenini qüvvətli zərbələri ilə təslim olmağa məcbur edir. Sergey Xaritonov nokautla bu döyüşdə qələbə qazanır. Xaritonova mükəmməl zərbəsi, qüvvətli zərbələri və Sergey Xaritonov bu döyüşün qalib olur. 91 kq yuxarı çəki dərəcəsində Sergey Xaritonov Ausoni Yekenini sözün əyiqi mənasında ringə çıxmağa peşman edir. Belə Backfire Beijing Dragons klubu üzərində 5-0 hesabı ilə qələbə qazanır. Bütün çəki dərəcələrində Azərbaycan idmançılarının, Azərbaycan boks klubunun təmsilçilərinin qalibiyyəti qeydə alındı və Baku Fires artıq 30 xalla qrup lideri kimi növbəti mərhələyə, yəni yarı finala vəsiqəni özünə təmin edir. Baku Fires klubu Asiya zonasında birinci nəticə göstərir. Bir daha xatladım ki, komandamızda yanaşı bu qrupda Beijing Dragons, Astana Arlans və eləcə də Incheon Red Wings klubları mübarizə aparırlar. Azarkeşlər ayaq üstə Sergey Xaritonov alqışlayırlar, onun parlaq qələbəsinə sevinirlər. Və bu döyüşün qalibinin adı indi elan olacaq, əlbəttə ki, bu əsr rəsmi xarakter daşıyır və Sergey Xaritonov cəmi bir neçə saniyə, təxminən 15-20 saniyə öz rəqibini təslim olmağa məcbur etdi. Qana boksçusu Ausoni Yekeni üzərində parlaq qələbə qazandı. Bəli, boksa dönüşü, boksa qayıdışı WSP Ligasındakı debütü Sergey Xaritonovun cəmi bir neçə saniyə çəkdi və çox parlaq qələbə ilə Ausoni Yekeninin təslim olmağa məcbur etdi boksçu. Qaydalara uyğun olaraq, indi hər iki komanda boksçuları ringdə yer almadılar. Hər iki komanda boksçuları ringə dəvət olmadılar və Backfire klubun artıq boksçuları ringə çıxırlar. 5 boksçumuzun hamısı bugün mübarizə aparmış boksçularımızın hamısı və rəqib komandanın boksçuları da indi. Ringə çıxacaqlar və bu döyüşün qalibi, yəni Backfire komandasının qələbə qazandığı rəsmə elan olunacaq. Backfire Asiya zonasının qalibi adını qazanır. Bütün görüşlərini komandamız qələbə ilə başa vurur. Nəticələrimizi təqdim edən supervizori alqışlayan Nashi Kishin. Onun başı qarışıqdır. Mr. Nashi Kishin, thank you. Eyni zamanda qonaqlarımızı Beijing Dragons alqışlayan gözəl boksa görəcək. Gecənin qalibi, rəqibin 5-0 hesablı qələbəsi elan olunur və özünə məxsus şəkildə bu ringdə qeyd olunur. Komandamız Asiya zonasını birinci pillədə başa vurur, birinci yerdə başa vurur və Backfire Asiya zonasının qalibatını qazanır. Komandamız bu döyüşdə inandı, qələbə əldə edir. Xüsus olaraq Backfire-in baş məşqçisi də qeyd oldu Əmzət Ağayev və onun bu 50 illik yubileyidir və bunu özü məxsus şəkildə Backfire klubunun boksçuları da qeyd edilər. Və tanışıqlar bununla da idim Azərbaycan kanalı Sərəci İdman Olimpiya mərkəzindən canlı yayımı başa vurur. Reportajın rejissoru Elçin Meybalıyev idi. Boks yarışlarını Elnur Məmmədli şəhərdir. Sağ olun, gələn görüşlərə dək. Поехали!
групповой этап. Я думаю, в полуфинале, в финале мы вас не подведем. Мы будем чемпионами мира обязательно. Ради вас, болельщики. Приходите на полуфинал. Мы вас ждем. Евгений Котов сезон полуфинала сарады. Покупайся на билетик. Апрельда WSB. Ярый финал. Кыракшарыз. Çok sağ olun ki bizimle oldunuz. Aprende gözlüyürük.